Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Bakının işğaldan azad edilməsinin 102-ci il dönümü ilə bağlı Azərbaycan və Türkiyə qırıcıları Gəncə səmasında uçuşlar keçirib. Uçuşlara hər iki ölkənin döyüş təyyarələri və helikopterlər cəlb edilib. Bildirək ki, iyulun 12-sində Ermənistanın Azərbaycanın Tovuz rayonuna etdiyi hücumdan sonra Azərbaycan və Türkiyə hərbi əməkdaşlığı daha da genişləndirib və iki ölkə birlikdə geniş miqyaslı hərbi təlimlərə start verib. Belarusda prezidentliyə keçmiş namizəd Svetlana Tixanovskaya hazırda dövlət başçısı Aleksandr Lukaşenkonun hakimiyyətdən getməsinin sadəcə zaman məsələsi olduğunu deyib. Bu barədə Belarusda keçirilən son prezident seçkilərində sabiq namizəd Svetlana Tixanovskayanın Washington Post üçün yazdığı məqaləsində qeyd edilib. Siyasətçi 9 avqusta keçirilən prezident seçkilərindəki rəsmi səsvermə məlumatlarını hələ də tanımadıqlarını təsdiqləyib. O, müxalifət namizədi olaraq seçkilərdə səslərin çox hissəsini aldığını söyləyib və buna əsasən müxalifətin Belarusda etiraz aksiyalarını davam etdirmək niyyətini açıqlayıb. Stat, etməli olduğumuz birgə olmaqdır. Daha qarşımızda qalib gələ bilərikmi? Sualı durmur. Biz artıq qalib gəlmişik. Dinc etirazlarda israr edirik və şiddət tətbiq etməkdən imtina edirik. Statın sonu. Müxalifət lideri xalq etirazlarının siyasi dəyişikliyi üçün yetərli olacağına inandığını bildirib. Siyasətçi digər ölkələrə ultimatum verərək Lukaşenko hakimiyyəti ilə əməkdaşlığa son qoymağa və sanksiyalar tətbiq etməyə çağırıb. Stat. Biz xəbərdarlıq edirik ki, digər ölkələr hazır ki, qanunsuz hakimiyyətlə bağlanmış bütün anlaşmalarla riskə girirlər və biz təminat vermirik ki, gələcək qanuni və azad seçilmiş hökumət bu razılaşmaları tanıyacaq. Ölkə olaraq qırılma nöqtəsini keçmişik. Lukaşenkonun bu ölkənin lideri olaraq gələcəyi yoxdur. Onun hakimiyyəti tərk etməsi vaxt məsələsidir. Statın sonu. Xanım müxalifət lideri xalq olaraq hazırda səylərini davam etdirməli olduqlarını ifadə edib. O, söyləyib ki, müxalifət kütləvi, dinç vətəndaş nümayişləri keçirməyə, dövlət aparatını boykot etməyə və dövlət qurumlarına təzyiq göstərməyə davam edəcək. Qeyd edək ki, Belarusda keçirilən son prezident seçkilərini də saxtalaşdırdıqdan sonra 6-cı dəfə prezident kürsüsündə əyləşən diktator Aleksandr Lukaşenkonun istifası üçün 2-ci aydır ki, bu ölkədə xalq etirazları davam edir. Milli Məclisin sabiq sədri və hazırda millət vəkili olan Oktay Əsədovun həyat yoldaşı Zemfira Əsədovaya məxsus olduğu bildirilən Arizarum Group MMC-nin ötən il nə qədər gəlir əldə etdiyi açıqlanıb. Rusiyanın müvafiq qurumlarının açıqladığı məlumatlara əsasən bildirilir ki, Arizarum Group MMC ötən il 14 milyon rubl, yəni 185 min dollar gəlir əldə edib. Məlumat üçün bildirək ki, Arizarum Group MMC 14-ü 1-ci ay 1998-ci ildən fəaliyyət göstərir. Hüquqi ünvanı Moskva şəhəri Bakı küçəsi ev 29-da yerləşən şirkətin sahibi Əsədova Zemfira Adil qızı, direktor isə Nazarova Larisa Aleksandrovnadır. Nizamnamə kapitalı 10 min rubl olan şirkətin restoran sektorunda fəaliyyət göstərdiyi qeyd edilir. Xatırladaq ki, bir neçə il əvvəl mətbuatda Arizarum Group MMC-nin sahibi olan Əsədova Zemfira Adil qızının Milli Məclisin sabiq sədri Oktay Əsədovun həyat yoldaşı Əsədova Zemfira Adil qızı ilə eyni şəxs olduğu barədə məlumatlar dərc edilmişdi. Bu barədə məlumatlar Oktay Əsədov və həyat yoldaşı tərəfindən təkzib edilməyib. Onu da bildirək ki, Oktay Əsədovun həyat yoldaşı eyni zamanda Nizami rayonunda yerləşən 175 saylı körpələr evi uşaq bağçasının müdiridir. Zemfira Əsədova həm də məktəbə qədər və ibtidai təhsil jurnalının redaktorudur. Heyətinin üzvüdür. Azərbaycanın Xarici İşlər və Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ermənistanın əməllərini hədəfə alan birgə bəyanat yayıb. Bildirilib ki, təcavüzkar Ermənistan Azərbaycanın işğal edilmiş ərazilərində və transsərhəd səviyyədə su ehtiyatlarının mühafizəsi və idarəçiliyi ilə bağlı beynəlxalq hüququn bütün prinsiplərini pozmaqda davam edir. Sənədə əsasən Ermənistan tərəfindən işğal altında saxlanılan Dağlıq Qarabağ bölgəsi və ətraf rayonlarımızda təbiətə qarşı düşmən münasibət və ekoloji terror regionun ətraf mühitinə ciddi təhlükə yaradır. Hər iki nazirliyin yayımladığı sənəddə bildirilir ki, rəsmi İrəvan tərəfindən transsərhəd çaylarının ağır formada çirkləndirilməsi nəticəsində sözügedən çaylarda canlı aləmin yaşayışı üçün böyük təhlükə yaranıb. Bununla yanaşı işğal edilmiş ərazilərdə su anbarlarından istifadə qeyri-mümkün olub və texniki xidmət göstərilmədiyindən ətraf ərazilərdə yaşayan əhali üçün potensial təhlükə mənbəyinə çevrilib. Dövlət qurumları bəyan ediblər ki, Ermənistanın Birləşmiş Millətlər Təşkilatının sərhəddən keçən su axınlarının və beynəlxalq göllərin mühafizəsi və istifadəsi üzrə
konvensiyaya qoşulmaması sərhədlər arası su problemlərinin beynəlxalq normala çərçivəsində həllini mümkünsüz edir. Bildirilib ki, erməni silahlı qüvvələrinin sözgedən regiondan dərhal çıxarılması, müstəqil mühəndis və hidroloqlar tərəfindən yerində təhqiqat aparılmasının təmin edilməsi tələbini özündə əks etdirən Avropa Şurası Parlament Assambleyası tərəfindən qəbul edilən Azərbaycanın sərhədyanı rayonlarının sakinlərinin qəsdən sudan məhrum edilməsi ilə bağlı 2016-cı ildə qəbul edilən 2085 saylı qətnamə icra edilməyib. Əksinə, Ermənistan bu istiqamətdə fəaliyyəti daha da genişləndirib. Son günlər Ermənistanın Tavuş rayonunun Dovex kəndindən keçərək Qazax rayonunun Kəmərli kəndindəki su anbarına tökülən İncə su çayının qarşısının alınması yerli əhalini sudan məhrum edib. Beynəlxalq hüquq prinsiplərinin və insan hüquqlarının ciddi pozulması halı olan bu vəziyyət eyni zamanda beynəlxalq səviyyədə qəbul edilən sənədlər. O cümlədən BMT-nin dayanıqlı inkişaf məqsədləri və iqlim dəyişmələri üzrə Paris sazişindən irəli gələn öhdəliklərin yerinə yetirilməsində ciddi çətinliklər yaradır. Ermənistan rəhbərliyinin son zamanlar nümayiş etdirdiyi açıq təxribatçı fəaliyyətə ekoloji terror əməllərinin də əlavə edilməsi bu təcavüzkar ölkənin beynəlxalq hüquq və təməl insan hüquqlarını kobud şəkildə pozmaqla yanaşı, bölgədə sülh və təhlükəsizliyə ciddi təhdid olaraq qalmaqda davam etdiyini göstərir. Sonda hər iki nazirlik beynəlxalq ictimaiyyəti Ermənistanın qanunsuz fəaliyyətini sərt şəkildə qınamağa və işğalçı ölkənin bu kimi qeyri-qanuni əməllərinin qarşısının alınması üçün təxirəsalınmaz tədbirlər görməyə çağırıb. Bir müddət öncə ölkə mətbuatında Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyevin Göyçayın Hüngütlü kəndində yerləşən villasını satışa çıxarması barədə yazılar dərc edilmişdi. Həmin xəbərlərdə bildirilirdi ki, villa hər tərəfdən 6 metr hündürlükdə hasarla əhatə olunub. Satış qiyməti 2,5 milyon manatdır. Villanın ərazisində vertolyot enmək üçün xüsusi meydança da var. Villanı Akademikə sabiq nəqliyyat naziri Ziya Məmmədovun bağışladığı iddia edilir. Tanınmış jurnalist və bloger Həbib Müntəzir xəbəri təsdiq edən təfərrüatlar paylaşıb. O, qeyd edib ki, Ziya Məmmədov həmin villanı xalası oğlu Mənsur Məmmədov Göyçayın icra başçısı olarkən inşa etdirib. Mənsur Məmmədov hazırda Ucar rayonunun icra başçısıdır. Jurnalistin yazdığına görə 20 hektar əraziyə sahib malikanədə bahalı dekorativ ağaçlar və cürbəcür meyvə ağaçları ilə yanaşı suni göl də var. Villa 2014-cü ildə tikilib. Bundan öncə isə ərazi düzənli olub. Özbəkistan, İsveçrə rəsmilərinin Özbəkistanın ilk prezidentinin qızı Gülnarə Kərimovadan müsadirə etdiyi 131 milyon dolların qaytarılması ilə bağlı İsveçrə ilə müqavilə bağlayıb. Bu barədə Meduza İsveçrə hökumətinin açıqlamasına istinadla xəbər yayır. Razılaşmada geri ödəmə prinsipləri göstərilib. Bunlar arasında Özbək xalqının həyatını yaxşılaşdırmaq üçün vəsaitlərin istifadəsi, Özbəkistanda davamlı inkişaf layihələrinə investisiya qoyulması, vəsait xərclənməsinin izlənməsi daxildir. Hazırda Kərimovaya məxsus 650 milyon İsveçrə frankı da, yəni 1 milyard 215 milyon 500 min manat İsveçrədə bloklanmış vəziyyətdə qalır. Ölkə hökuməti bildirib ki, bu vəsaitlər istintaq çərçivəsində müsadirə ediləcəyi təqdirdə eyni qaydada Özbəkistana geri qaytarılacaq. Qeyd edək ki, Kərimova bir il əvvəl ölkəsindəki 1,2 milyard dollarlıq sərvətini dövlət büdcəsinə keçirdiyini və xaricdəki yatırımlarını da geri qaytarmaq üçün çalışdığını bildirmişdi. Bugün Azərbaycanda bilik günü kimi ilk zənglər çalınıb, dərslər keçirilib. Martda elan edilən karantindən sonra dayandırılan tədris dərsləri 6 aylıq aradan sonra yenidən start verib. İlk dərslər 1-4-cü siniflərdə əyani formada gigiyena qaydalarına necə əməl edirəm? 5-9-cu siniflərdə distant, məsafədən formada müstəqil öyrənmə bacarıqlarını yiyələnmək zamanın tələbidir. 9-11-ci siniflərdə distant, məsafədən formada məsuliyyətli vətəndaş qüdrətli dövlət deməkdir mövzularına həsr olunub. Təhsil Nazirliyinin əmrinə əsasən keçirilən dərslər pandemiya vəziyyətində tədris prosesinin mövcud qaydalar çərçivəsində həyata keçirilməsində şagirdlərin üzərlərinə düşən məsuliyyəti onlara anlatmaq məqsədinə xidmət edir. Müəllimlər dərs zamanı şagirdlərə COVID-19 pandemiyası ilə əlaqədar məktəblərdə davranış qaydaları, təhsil alanların sağlamlıqlarını qorumaları üçün şəxsi gigiyena qaydalarına ciddi riayət etmələri barədə geniş məlumatlar veriblər. Pandemiya ilə əlaqədar karantin qaydalarının tələbinə uyğun olaraq birincilər parta arxasında tək oturublar. Məktəb binasına buraxılan balacaların hər birinin hərarəti ölçülüb. Həmçinin məktəblilərə koronavirus infeksiyasından qorunmaq üçün digər insanlarla ünsiyyətdə olarkən sosial məsafəni gözləmək
etmək, əllərini tez-tez və qaydalara uyğun yumaq, başqalarının əşyalarına toxunmamaq, sinfi və məktəbi təmiz saxlamaq, maska taxmaq, kütləvi toplaşmaqdan çəkinmələri barədə müvafiq tövsiyələr verilib. Qeyd edək ki, 2020-2021-ci tədris ilində ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi Nazirlər Kabineti tərəfindən təsdiqlənən karantin rejimi dövrlərində təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydaları, həmçinin Təhsil Nazirliyi tərəfindən təsdiq edilən tədris planları əsasında təşkil edilir. Bakıda erməni dilində dərslər tədris ediləcək. Məlumata görə Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzi növbəti, ikinci dəfə ödənişsiz erməni dili kursu təşkil edir. Mərkəzdən verilən məlumata görə kursda erməni dilini başlanğıc səviyyədən öyrənmək istəyən magistr və doktorantura dərəcələrinə malik olan dövlət qurumlarının nümayəndələri, jurnalistlər və gələcəkdə elmi fəaliyyətlə məşğul olacaq gənc tədqiqatçılar iştirak edə bilərlər. Ərizə qəbulu bugündən başlayır. Müraciət üçün son tarix sentyabrın 25-idir. Dərslər sentyabrın 30-unda başlayacaq. Kursun 6 ay müddətində davam etməsi nəzərdə tutulub. Dərslər həftənin çərşənbə günü Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzində və şənbə günü onlayn şəkildə keçiriləcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.